Qəzəb haqqında bir söz deyim ki, qəzəbi hər hansı şəkildə nəzarət altına almaq müsbət sayılmır. Yəni qəzəblə istənilən şəkildə mübarizə məqbul sayılmır, düz sayılmır. Bəzən qəzəblə mübarizə nəfsin hiləsi olur. Məsələn, indi şərait münasib deyil, mən qəzəbimi boğum, saxlayım, sonra intiqam alaram. Bəzən biz bu şəkildə qəzəblə mübarizə aparırıq. Bu düzgün mübarizə deyil. Bəzi insanlar var, qəzəbi içində boğub kinə çevirir. Sonradan daha pis olur nəticəsi. Qəzəb boğulub kinə çevrilməməlidir. Qəzəbi içimizdə saxlayıb kinli olmalı deyilik. Bu Allahın istədiyi şəkildə qəzəblə mübarizə deyil, qəzəbi udmaq deyil. Belə rəftarla adam adam ola bilməz, inkişaf eləyə bilməz. Əslində qəzəblə mübarizə necə baş verməlidir? Onun qaynağını aradan aparmaqla. Məni nə qəzəbləndirir? O qaynaq var qəlbdə. İşimiz onunla olmalıdır. Yoxsa hansısa situasiyada qəzəbi boğuruq və içimizə salırıqsa, sonradan yığılır, birdən lap pis olur. Görürsən ki, daha böyük günaha salır. Bəzən biz görürük, qəzəblə mübarizə aparan insanlar var ki, bir mərhələdən sonra qəzəb içlərindən püskürüb çıxmağa başlayır və partlayış yaradır. Daha da mənfi bir hal yaradır. Qəzəbi içəridə gizlətməklə məsələ həll olmur. Qəzəbi içəridə gizlətməklə hətta müəyyən xəstəlik də tapa bilər adam. Cismi də xəstələnə bilər. Hətta psixoloqlar deyir ki, qəzəbləndin, sonra boşalt. Gir bir yerdə qışqır, nə bu demirəm, bu düz yoldur. Amma qəzəbin kökündən həllini tapmasan, onu içə tökməklə məsələ həll olmur. Əksinə daha da pis olur. Dinimiz deyir, qəzəblə dərindən rəftar elə. Gərək baxışı dəyişəsən məsələlərlə bağlı. Qəzəb məsələsini köklü şəkildə həll eləyəsən. İnsan qəzəbinə necə nəzarət eləyə bilər? Bu sualın cavabını tapmaq üçün gərək başqa sual verək ki, insan nə vaxt qəzəblənir? Niyə qəzəblənir? Səbəb nədir? Qəzəbin səbəbi var. Niyə qəzəblənir? İki şəkildə, iki cür tərif vermək olar, yəni qəzəbin səbəbinə. Ya insan istədiyinə çatmayanda, ya istəmədiyi olanda qəzəblənir. Qəzəb belə olur. Ya istədiyi bir şeyə çatmır, ya da bir şey olur ki, istəmir o olsun. O halda insan qəzəblənir. Və insanda ego güclü olarsa, insan özünü ifrat dərəcədə sevərsə, istədiyi şeyləri gözündə şişirdərsə, o zaman istəklərinə çatmadığına görə tez-tez qəzəblənəcək. Belə bir insanın qəzəbə nəzarət eləməsi çətin olur. Ona görə bizə dinimiz deyir ki, istəklərimiz var ya, o səthi istəklər, dəyərsiz istəklər, onları çox bəsləməyin ürəyinizdə. Ki mən bu istəyə çatmasam dünya dağılacaq. Adam var yox cavabı eşidən kimi əsəbləşir. Çünki istəyir ki, ancaq meylləri təmin olunsun, istəkləri təmin olunsun. Yəni insan ümumiyyətlə nə istəyir onları bir təftiş eləməlidir və istəklərini zəiflətməyə çalışmalıdır, bəzi mənasız istəklərini. Ki onlara çatmayanda da halında dəyişiklik olmasın. Elə bil ki, məsələn, dünya dağılır da mən bir şey istəyirdim, o olmadı. Dünya dağılır, bütün aləmi bir-birinə vurmağa çalışıram. Qəzəb bu halda meydana gəlir. Qəzəbin köklərindən biri bağlılıqlardır. İstəklərin şişirdilməsidir. Bu indi olmasa dünya dağılar. Olmayanda da qanımız qaralır, əsəbləşirik və əsəbimizi tökməyə adam axtarırıq. Qəzəbin digər kökü nədir? Uzun danışmayayım. Qəzəbin köklərindən biri də tələskənlikdir. İnsan təəssüf ki, çoxsu insanların səbr əhli deyil, tələsirlər. Anlamırlar ki, dünya həyatının qayda qanunları var. Bu dünyada hər şey səbrlə əldə olunur. İndi olsun demək düzgün deyil. Bir ana övlad dünyaya gətirəndə 9 ay səbr eləməlidir. Dünyaya tədricilik hakimdir. Allah ki, deyir, ol. Deyirlər, ol deyir, bəs niyə deyir, 6 günə yaratdıq. 6 gün, 6 dövr deməkdir. İndi nə mənada da hələ dəqiq bilinmir, niyə 6?
Bəs ol deyəndə niyə olmur 6 gün nə idi? Gücü çatmır mı? Deyir, xeyr, maddi aləmin, varlıq aləminin, mümkünlük aləmi deyirlər buna. Bu aləmin özünün qaydaları var. O əmr vahid olaraq oradan gələndə endicə bu dünyaya tədricilik yaranır. O əmr bir anda baş verir, amma dünya qaydalarına uyğun tədrici olaraq reallaşır. Çünki bu dünyanın xüsusiyyəti budur. Maddi dünyada hər şey tədricidir. Daimi bir anın içində baş verməsi çox şey mümkün deyil. Tədricilik bu maddi aləmin xüsusi qaydası, qanunudur. Və bu aləmin tutumu belədir. Təkamül tədricidir, inkişaf tədricidir. Bir dənə ağac əkirsən, neçə müddətdən sonra bar verir. Ona görə deyirlər, uşaqlara uşaqlıqdan ağac əkdirin. Deyin ki, indi bir kənd yerində yaşamırıq da, biz tutaq ki, şərait olarsa əgər, ağacı özü əksin, sonra denən ki, bundan meyvə götürəcək, bar verəcək, o gözləsin, o alışsın ki, hər şey zamanla, tədrici olaraq nəticəyə çatmaq olur. Bu uşaqda yaxşı bir iz buraxa bilər müsbət mənada. Biz istəklərimizə səbrlə çata bilərik. Ahirətdə səbrin anlamı yoxdur. Ah, biz niyə görə bu dünyada ümumiyyətlə istəyirik tez olsun? Çünki bu bizim fitrətimizdədir. Çünki biz elə bir aləmə hazırlanırıq ki, orada tədricilik olmayacaq. Hədislərdə var, cənnətdə nə xəyal eləsə insan dərhal olacaq. Orada deməyəcəklər, gözdə hələ zamanı çatsın. Orada elə bir zaman anlayışı yoxdur. Cənnətdə zaman anlayışı yoxdur ki, bir müddət sonra filan şey olacaq. Cənnətdə arzu həmin anda reallaşacaq. Fiha ma teştehil enfus. Cənnət haqqında deyir ki, orada istədikləri hər şey var. Ona görə səbrə ehtiyac yoxdur. Dünyada niyə səbr eləyirik? Çünki istədiyimiz hər şey olmur. Çünki səbr eləyirik ki, o zaman gəlsin. Amma orada zaman anlamını itirir. Ona görə deyir, orada kim nəyi xəyal eləsə bir anın içində onun əlinə çatacaq, ona qovuşacaq. Amma burada belədir ki, biləsən ki, bəzi işləklər var, əvvəldən biləsən ki, onlar olmaya bilər. Və olmasa nəsə dünya dağılmır. Nəsə olmasa dünya dağılmır. Bəzən görürsən, insanlar deyir ki, hadisələr heç, hamısı işlərim, hamısı tərs gətirir. Bilirsiniz, nə üçündür bu? Allah insanın baxışını düzəltmək istəyir ki, bir yerə çatasan ki, hadisələr tərs gətirdi, düz gətirdi, fərq eləməsin sənə üçün. Bu, biganəlik, bivecliyi deyil. Bu, belə deyək, həyatın fəlsəfəsini düzgün anlamaqdır. İstəklər üçün çalışmaqdır, amma nəticədən məyus olmamaqdır. Bu, dünyanın qaydasıdır. Əvvəldən uşaqlarımıza təlqin etməliyik. Yadınızdadırsa, mən demişdim, Həzrət Əleyhisselam oğluna məktub yazarkən, deyir ki, elə bir atadan ki, arzularına çatmadı. Biz isə uşaqlarımıza deyirik ki, oğlum, nə istəyirsən Allah onu yetirsin, arzularının hamısına çatasan. Uşağa başa salmaq lazımdır ki, dünyada, bu dünya sənə bütün arzularını vermək gücündə deyil. Bu dünyanın belə bir gücü yoxdur ki, sən bütün arzularını çatasan. Və bunu təbii qəbul elə. Demirəm, passiv ol, məğlub ol, xeyr. Arzuların rasionaldırsa, ağla uyğundursa, çalış onlar üçün, amma bil ki, bütün arzularına çatmayacaqsan və bunu bilən adam az qəzəblənir. Bizim qəzəblərimizin kökü budur ki, bizim gözləntimiz başqadır dünyadan. Elə bilirik ki, bu olmadısa yox da, bu mütləq olmalıdır. Bu şeyi uşaqlarımıza, övladlarımıza təlqin eləməliyik. Bunu məşq eləmək lazımdır, əməlli başdı. Və hədislərdə də buyurur ki, səbrin imanla nisbəti başın bədəni olan nisbəti kimidir. Baş necə, bədən necə başsız ola bilməz, səbirsiz iman təsəvvür olunmur. İmana çatmaq istəyirsənsə, səbir sənin əlində silah olmalıdır. Səbir olmalıdır və səbirlə məqsədə çata bilərsən. Yaşlı adamlar, məsələn 70-80 yaşında, 60-dan çox olan yaşında bilir, təcrübədən bilir ki, bu dünya belədir. Xoş o gənclərin halına ki, gənclikdə, bax o axsaqqal müdrikliklər var. Demir, amma bəzi cavanlar var ki, cavan ikən yaşlı kimi özünü aparır, o düzgün iş deyil, cavanlığın cavanlıq xüsusiyyətləri var. Amma bəzi mövzular var ki, orada cavan axsaqqal kimi olsa yaxşıdır. Biri də budur ki, insan cavanlıqdan təslim olsun bəzi şeyə. Təslimlik nədir? Biri var problemlərə təslim olasan, o səhvdir. Təslimiyyət köləlik deyil bəzi mövzularda. Bir hansı mövzularda deyirlər təslim olun. Dəyişməz qaydalar var. Onları heç kəs dəyişə bilməz. Orada məcbursan təslim olasan.
Orada özü dağa daşa vurmaq ancaq işi xarab eləməkdir. Bu dünyanın tədricilik qaydası dəyişilməzdir. Buna təslim olmayıb boş vaxt itirmə bununla mübarizə aparmağa. Bu mübarizə aparılması məsələ deyil. Bəli, hansısa problemlərlə mübarizə apar, şəraiti dəyişməyə çalış. Amma bəzi dəyişməz qaydalar var ki, onlara təslim olmalısan. Əvvəldən bunu başa düşməliyik ki, bu dünyada istədiyimiz şey anı olaraq olmayacaq. Və buna biz təslimiyik. Təslim olan adam bu mövzuda qəzəblənməz. Heç vaxt əsəbləşməz.